Salam, belə bir sual paylaşmışdıq. Əhməd bildirdi ki, tərkibində larla və ya larca şəkilcisinin işləndiyi söz olan cümlə haqqında əminliklə demək olar ki, həmin cümlədə sadə olmayan say işlənmişdir. Hansı variantdakı nümunə ilə Əhməd kimi olma, əmin olmadığı məsələ haqqında tam ümumiləşdirici qərar verməm fikrinə gələ bilərik? Yəni, qısacası, bu fikri əks argument tapa bilərik. Əvvəlcə, öz cavabımızı müəyyənləşdirin. Cavabdan sonra keçək bizim izaha, sizin müəyyənləşdirdiyiniz cavabdan sonra. İzahdan sonra bizim elanımızla tanış olaq. Aprel ayında bizim iki qrupumuz açılacaq. Dərs qrupu. Dərs qruplarından sonra isə sınaqlar qruplarımız başlayacaq. Aprel ayının ortalarından. Dərs qruplarımızın biri onlayn qrupdur. 6 apreldə başlayacaq. Biri də real qrupdur. 4 apreldə başlayacaq. Bunlar qeyd etdiyim kimi bu illik son dərs qruplarımızdır. Qeydiyyat və əlavə üçün göstərilən nömrəyə yaza bilərsiniz. İndi, biz Əhmədin fikrinə əks nümunə tapmalıyıq. Larca və ya larca şəkilçisi A-da var minlərdə. Əhməd deyir ki, bu cümlədə deməli sadə olmayan say işləmir. Bəli, düz deyil. Minlərlə sözü sadə olmayan say. Bu elə Əhmədin dediyi, əks fikir deyil. Burada da B variantında sadə olmayan say işlənmişdir fikri, yanlışdır. Amma burada larla larca yoxdur ümumiyyətlə. Əhməd demişdi ki, larla larca olanda bu fikir keçərlidir. Sonra, C variantına baxaq. Sən başqaları kimi etmədin, ürəyini açmaq üçün illərcə gözlədin. İllərcə sözündə larca şəkilçisi varmı? Var. Bəs burada sadə olmayan say varmı? Yoxdur. Deməli, cavab C variantıdır. Əhməd bir şeyi nəzərdən qaçırıb ki, bunlarla larca şəkilçisi təkcə say düzəltmir. Axı dəfələrlə, aylarla, illərcə belə nümunələrdə zərf düzəldir. Deməli, düzgün cavab olacaq C variantı. Kəş mən də onlarla gedəliydim. Deyə bilərsiniz ki, hə, burada da larla var və say yoxdur. Amma burada larla şəkilçisi yoxdur. Burada lar şəkilçisi var, bir də lar qoşması var. Yəni, larla axtara bilməzsiniz burada. İnsan bədənindəki hüceyrələrin formasları, hücrələrin və qoruşlarına görə yüzlərcə növ var. Burada larca şəkilçisi var, eyni zamanda sadə olmayan sayda var. Düzgün cavab oldu C variantı.